Orqanizmdə çox mühüm funksiya yerinə yetirən orqan və ona zərər verən faktorlar. Təcrübəli nefroloq Rəşid Mahmudov bir sıra məsələlərə aydınlıq gətirəcək. Bu dəfəki mövzumuz ayrı-ayrılıqda böyrək xəstəliyi haqqında yox, günümüzdə ən aktual olan və geniş yayılmış, demək olar ki, hər 10 adamın 4-5-ində rast gəlinən ümumi böyrək xəstəlikləri haqqında danışacağıq. Böyrək daşı, böyrək çatışmazlığı, silikdə züval, böyrək iltihabı xəstəlikləri, silik kisəsi problemləri haqqında klinikası, diagnostikası, müayinəsi və müalicəsi haqqında məlumat verəcəyik. Bütün bunları Yaşamaq Gözəldir də müzakirə edəcəyik. İzləməyi unutmayın. İşinin mütəxəssisləri ilə sağlam həyata qovuşun. Xeyir olsun, ayrı bir izləyicilərə Yaşama Gözəldir efirinə başlayır. Bugün studiyamızda böyrək xəstəliklərini müzakirə eləyəcəyik. Ən çox da zülalın çıxması istəyidə və bununla bağlı böyrək xəstəliklərinin yaranması, böyrək xəstəliklərinin idarə olunması, hamiləlikdə böyrək xəstəlikləri, şəkərli diabetdə böyrək xəstəlikləri, revmatik xəstəliklərdə böyrək xəstəlikləri və bunların idarə olunması müalicəsindən danışacağıq. Suallar olan hər kəsi də efirdə eşitməyə hazırıq. Birazdan ekranda nömrələr olacaq. Həmin nömrələr vasitəsilə əlaqə saxlayıb şikayətlərinizi, suallarınızı və s. doktora çatdıra bilərsiniz. Mən isə öncə həkimimizi sizə təqdim edirəm, sonra müzakirəmizə başlayaq. Həkim nefroloq Rəşid Mahmudov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Mingəçevir şəhər mərkəzi xəstəxanasının nefrologiya şöbəsində internatura keçib. Bir sıra ölkələrdə beynəlxalq kurslarda iştirak edib və sertifikatlar qazanıb. Türkiyənin Ankara şəhəri Qazi xəstəxanasında kurs keçib. Böyrək, sidik ifrazat sisteminin kəskin və xroniki iltihabı xəstəlikləri, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, böyrək daşı, böyrək çatışmazlığı xəstəliklərinin müalicəsi ilə məşğul olur. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Salamlıyorum. Rəşid doktor, Rəşid Mahmudov bilirsiniz ki, dializsiz həyat şüarı ilə hər zaman pasiyentlərinə yanaşır və öz klinikasında da çalışdığı həmin o mərkəzdə, şöbədə də daxil olsanız, görərsiniz, orada bir şüar olaraq daim o yazını da görə bilərsiniz, rast gələ bilərsiniz həmin yazıya da. Və doktorumuz həmişə çalışır ki, insanları dializə getmədən qorusun. Dializə getmədən öncə böyrək xəstəliklərinin qarşısı alınsın. Və həmişə danışırıq ki, belə ağır xəstəliklərə insanları dializə düşəcək qədər böyrək xəstəlikləri yaradan nələrdir, o səbəblərdən danışırıq. Və doktorumuz həmişə də bu mövzularda pafoslu danışır, deyir. Əsəbləşirəm insanlarda bu qədər gecikməni, laqeydliyi görəndə öz orqanizmlərinə qarşı. Doktor, bugün bayaq dediniz ki, zülalla gələn insanlar çoxalıb. Bu yay aylarının, soyuq içkilərin, buna aidiyyatı varmı? Təşəkkür edirəm, mən də salamlayıram bizə baxan izləyiciləri. Təşəkkür, çox sağ olun. Deməli, axırıncı verilişdən sonra, yəni son bir 3-4 gün ərzində, xüsusən də bu həftə başlayandan, bu əvvəllər də var idi, yəni amma əvvəl bu dərəcədə yox idi. Sən son 3-4 gündə zülalla şikayət edən sayı, mən deyərim ki, əvvəlki 3-4 aylara nisbətən, yəni bu 3 gün ərzində, 3 gündə olan müraciətlər 3-4 ay ərzində olurdu. Yəni bu sayı qədər, xəstənin sayı qədər. Xüsusən də niyə bu sentyabr ayında olur? Çox vaxt qışda da rast gəlinirdi bu, sonra soyuq aylarında və fəsil dəyişkən olan aylarda. Bax, yaydır, məsələn, gələn şikayətlər nədir? Məndə ümumiyyətlə 45 yaşım var, 40 yaşım var. 2 normal hamiləlik, 3 normal hamiləlik keçirmişəm və məndə heç vaxt belə bir şey olmuyor. Nədir şikayəti? İnsan uzaqdan gələndə, xüsusən də qadınlar, məsələn, qısa paltarlar geyinəndə, sanki uzaqdan onun ayağına krem çəymişsən, parıltılı şəkildə gəlir. Və biraz da yaxınlaşanda, bəli, görürsən ki, bu şişiymiş. Və ayaqların, hətta ayaq barmaqlarından yuxarıya qədər. Biz indi bilirik ki, böyrək problemlərində ən birinci, deməli, gözaltı və gözüstü, göz qapaqlarını işlər bildirir. İstəyir zülal olsun, istəyir, yəni böyrəyin hər hansı problemə şiş varsa, birinci oradan başlayır. Yəni, üz nahiyyəsindən. Amma baxırsan ki, üz nahiyyəsində o əyaqda olan dərəcədə şiş yoxdur. Fikirləşsən ki, bu əvvəl bəlkə olub və sonra çəkilib aşağı. Sual verirsən, deyir, əvvəllər bəli, var idi. Axşam içəri yatıb səhər yuxudan sonra gördüm, göz qapaqlarım şişkinlik var. Deyirdim, mən axşam, həkimlər deyir, 7-8 saat yatmalısın. Mən yatmışam, saat 2-də durmuşam, saat 7-də, 5 saat yuxu yatmışam. Bu gün ərzində keçib gedəcək və gün ərzində keçib gedirdi. Bunun bir tərəfi pisdir ki, o gün ərzində keçib gedməklə səni alladır.
Və üz quruluşun, xarici vizualının görüşün, baxırsan ki, normallaşıb və səni heç kimə məcburləmir getməyə. Və o davamlı olaraq qalarsa, bəlkə nəsə, necə əyağına şiş davamlı, aylar davam edir. Səbəb nədir? Şikayətlərin çoxu nədən asıdır? Xüsusən də yayda çimərlik mövsümü istəyir, dəniz istəyir, hovuz. Buradan çıxandan sonra dəyən soyuğun əlamətlərindən deyirlər. Sonra, ondan sonra başladı deyən var. Sonra xüsusən də bizim o nəmişdiyi ərazilərimiz var ki, hansı ki dəniz ətrafı, Xəzər dəniz ətrafı ərazilərdir. Xüsusən də Bakı şəhəri, Abşeron rayonundası ona aiddir. Nəmişdiyi olan yerlərdə, bəli, bu insanda əgər bir balaca nəsə narahatçılıq varsa, bu təkan verir buna qalxmağa. Bu əlamətlərdən ola bilər. Və bəzilər sual verir ki, yəni suallarına cavab verirlər ki, qrip mən tez-tez olanam. Bundan da ola bilir. Və yaxud da ki, koronavirus təzə başlayanda, COVID-19 tutmuşam bir dəfə, amma müalicə yaxşı almışam. Yəni, müalicə yaxşı alıb sağalmağın bu tərəfdən yaxşıdır. Amma bir şey də var ki, yaxşı müalicə nə deməkdir, keyfiyyət müalicə? Yəni, sən çoxlu dərmanlar, kimyəvi dərmanlar qəbul eləmişsin, bunların da böyrək zədələməsi var. Yəni, və s. belə hallar davam edir. Və həmin xəstələrin bir renal doplerində, bir ultrasəs müalicəsi görürsən ki, böyrək kasalayan sistemində, yəni böyrəyin özü 12 santıdır, deyək 10 santıdır, yəni bu büzüşmə sayılmır 10 santı. 10 santının 3 sant ləyənini deyək ki, genişlənməsi var. Və zülal iri bir molekul, bu səsə sidiyyə keçməlidir, amma keçir. Baxırsan, sidiyyətdə 10 min, 15 min zülal. Məsələn, bax, iyun ayında bizə müraciət olmuş, sidiyyətdə 10 min zülal idi və xəstənin sidiyyə konkret, yəni o sidiyyət demək deyil, gün ərzində bu adam litr yarım su içir, 200 qram, 300 qram sidiyyə yedir və bu su hara gedir, sual verir və deyirəm, deyib, bax, bədəninə bax, bir güzgün qabanı deyən, görsən, bütün hər şişdir. Yığılıram sənə. Bəli, o suyun bizim bədənə lazımdır. Sadəcə səndə zülalın nəqliyyat RNT-si deyir, ribonukleyin turşu deyilən bir şey var ki, yəni bu nədir, nəqliyyat işinə baxır. Su içirsən, məsələn, ta ki, signal gəlir ki, barmağa 1 qram su lazımdır. Yəni, o bizim, yəni bizdən qeyri-ixtiyari, bizim ixtiyarımıza deyil. İdarə edir, çatdırır və sən bu gündən sağlam yaşayırsan. Yox, əgər sən qanda albumini, müzulalı itirirsənsə və sidikdə normativ 0,15-dən aşağı və ya 0,1-də 30%, yəni 0,0% olan zülal normaldır və bundan artıq çıxırsa, deməli artıq sən bədəndən nəyəsə itirirsən. Bu bilirsiniz nəyə oxşuyur. Sanki bir 10 mərtəbəli ev dişmisən və bir zaman gəlir ki, bunun bünövrəsi zədələnir. Və bünövrənin zədəni nəzərə almayaraqdan, sən evin içində, məsələn, eyvan artırırsan ora və evin sən remont işləri gedirsən. Yəni, hesab elə ki, o zülal evin bünövrəsidir. Sənin əl-ayağının şişməsi evini remont eləmək, yəni təmir eləməkdir, eyvan artırmaqdır. Yəni, mənasız bir şeydir bu aramsı. Çünki təməl zədədir. Və bir gün o gəlib yerə çatanda, yəni insan bir gün, bir də baxırsan, səhər durarsan, sidik yoxdur və böyrək tamamilə büzüşüb. Və günü bu gün, və biz işdən çıxıb gəlmişik bura, və bu gün 45 yaşında xanım müraciət eləmişdi, sidiyində 12 minə qədər zülal idi. Və zülal insanı bilirsiniz nəyə oxşadır? Cavan adamı yaşlı kimi görsən, sanki qocaldır adamı. Yəni, 50 yaşında adam, 20 yaşında adam, 25 yaşında, 50 yaşında, 60 yaşında görsənir. Və bu insan sağalandan sonra baxsan ki, bu insan, məsələn, deyək ki, yaşını bilmir, bu cavan adamı imiş ki, nə olsun 50 yaşı var, belə deyək, 30 yaşı var, amma bu, bəli. İnsanın ümumidini, görünüşünü dəyişir. Çünki bir var şiş ola, bir də var eybəcər şiş ola. Yəni, bütün bədən strukturu dəyişir. Elə şiş də, məsələn, qulaq, nazik bir qulağımız var, qulaq seyvanı var. Hətta qalınlığı 2 santiyaya qədər qalxa bilir. Və başın tükün dibindən, məsələn, bir tük qopartmışan bir xəstədən su gəlib yerindən. Yəni, o dərəcəyə qədər tam bədən anasarka dillərdən, bütün sudur. Daxil orqanlarında da, məsələn, ağciyərin plevra arasında da olur, ürək boşluğunda, qarın boşluğunda da yığışa bilir. Yəni, su harada boş var, gedir oraya yığışır. Və insana nə inir? Təngi nəfəslik verir. Həyat fəaliyyətini, dinamikanı aşağı salır və inaktiv vəziyyətə keçirir. Dinamik vəziyyətə keçirir, sən aktivdən, sanki öldürmüş bir. Və bədən ruhən, baxırsan, danışırsan, eşidirsən, qəbul yemək yersən, amma sanki sənin bədənin o deyil. Yəni, o qədər mayı yığılır ki bədənə, hətta nəfəs almağın belə çətinləşir. Və sual verdim, səbəb. Ortaya çıxan nədir? 10 qadının, 10, yəni kişi olsun, uşaq olsun, 10 xəstənin 9-un səbəbi nədir? Yarimatik problemdir. Onlardan da ən üstün virus problemlərdir. Yəni, hər soyuq dəyməklə, hər reumatizmlə bu vəziyyət olmaz. Sənin amma bir qrip keçirdə bilərsən və bir qripdə 3 dənə həyat təhlükəli xəstəri yarana bilər. Ürək çatışmazlığı ola bilər,
meningit ola bilərsən və böyrək çatışmaz da ola bilər. Yəni bunların üçü də həyat təhlükəli bir şeydir. Halbuki biz qripe bəli. Çox sadə bir xəstəyik kimi ya. Çox təəssüf olsun ki, bəli. Biz koronavirus ərəfəsində doktor əgər xatırlayırsınız bu mövzuya tez-tez toxunurduq ki, viruslarla çox ehtiyatlı davranın. Əslində qrip çox ağır bir xəstəlikdir. Şəxsən bizim efrimizə dəfələrlə övladı ilə bağlı müraciət edən ən sayda analar tanıyıram ki, qrip sonrası ürəyində ciddi ağırlaşmalar olub və efrimizdəki kardioloq cərrahlara müraciət ediblər. Eyni zamanda da biz Rəşid doktorla həmişə böyrək xəstəliklərindən danışanda viruslara toxunuruq ki, onlarla çox ehtiyatlı olmaq lazımdır. Əslində, COVID bu məsələdə insanları əməlli başlı silkələdi. Qripin adi bir xəstəlik olmadığını insanlara xatırlatdı. Onların nə dərəcədə ölümcül təsir göstərə biləcəyini, xroniki xəstəliklərimizi nə qədər ağırlaşdıra biləcəyini bizi xatırlatdı. Ona görə də qriplə çox ehtiyatlı davranmaq lazımdır. Bu günlərdə də yay aylarında da yayılmışdı uşaqlar arasında viruslar. Hətta uşaqlar var idi ki, 40-dan qızdırmasını salmaq olmurdu. Yəni, hərarət o dərəcədə qalxırdı uşaqlarda. Çox ehtiyatlı olun. Doktor, mən istəyirəm bu maye qəbulu ilə bağlı isə bu sualı verim. Bəzən deyirlər ki, məsələn, böyrək xəstəlikləri olan insanlar çox maye qəbul etməməlidirlər. Həqiqətən belədirmi? Baxır xəstəliyə. Məsələn, böyrək çatışmazlığı olan xəstəyə damar yolu ilə gün ərzində yazılan 250 mg-a qədərdir. 200-250. Amma xəstə var ki, 100 millidən çönə bilir. Yəni, xəstənin, bizim dəfələrlə xəstələrimiz var ki, hal-hazırda izləyirlər, yəni mənə baxırlarlar. Biz yazmışıq 10 milli mayədə dərman qarışdırıb vurmaq lazımdır və normalə gətirib çatdırmışıq. Kreatin 600-dən gəlmiş, düşüb olub 330-a. 350-yə, 390-a. Yəni bu insan bir 50% dəyişib. Düzdür, o tam sağalan bir şeydir, ömürlük müalicədir. Amma yenə 50% dəyişib. Yəni iştaha yaxşılaşıb, ürək bulanması gedib, şəkər düşüb, təzyiq düşüb, ümumi fəaliyyəti, hərəkəti bərpa olunub. Hansı ki ya qucaqda gəlirdi, ya arabada gəlirdi və ya da kimsə köməkliyi ilə gəlirdi. Baxın. 100 milli, 250, 200 milli normativdir. 100 millinin içində həmən dərman qarışdırıb, vuran kimi xəstənin halı çönür və sanki onu gözləyir bədən ki, qıcıq versin və yığılır ağciyərə və təzdən o proseslər əvvəlki vəzifə qayıdır, yəni yüksəlir kreatin, təzi yüksəlir və sonradan onu özünə gətirmək çox çətin olur. Bəli, gətirdiklərimiz də var, aldıra bilmədiklərimiz də var. Çünki insanın bədəni daş deyil, sındırıb atar, dəmir deyil, əyəsən. Bu ətdir. Əzələdir. Yəni, bu bir dəfə ola bilər. Şansı bir dəfə. İkinci dəfə verilmək üçün sən həm özünə əziyyət çəkirsən, həm maddi durumun çətinlər, yəni əziyyətlə verirsən, yəni bəzən alınmır və qəbul edə bilmirsən dərmana, çünki ürək bulanmalar başlayır və təkrarı başlayan şeylər çox hallarda müalicəyə tabi ola bilmir. Doktor, onca gözləmək lazım. Doktor, bəli. Uzaq tanışlardan bir gənc yaşlarında bir insan dünyasını dəyişdi. Sırf böyrək səbəbli 32 yaşlarında bir gənc, yəni çox da yaxşı bir işdir. Yəni sağlamlığı ilə də bağlı heç bir problemi olmayan elə bir işdir ki, həmişə onlardan sağlamlıq tələb olunur. Hər şey qaydasında, amma bir gecənin içində həyatını dəyişdi. Dedilər səbəbi böyrəkmiş. Məsələn, böyrək bu həddə niyə gəlir çatır? Ya da niyə insan buna qədər heç nə hiss eləməmişdir? Mən bir dənə bir şeyə də haşiyə çıxım ki, bayaqki sualı tamamlayım ki, insan bəzən sual verirlər ki, məsələn, sitə zual olan böyrək çatışmalı nə qədər su içməlidir? Normalda insan hər çəkisindən uyğun olaraq 0,3 litr. Yəni bu insan 100 kilo çəkisi varsa 300 içməlidir. Bu xəstə insana aid deyil ha. Bu sağlama aiddir. Bəli, əgər xəstədə zülal varsa, yaşından, yəni uşaq yaşlarından söhbət eləmirik. Biz 18-dən yuxarı, 40 yaş, 30 yaş, 50 yaş, 60 yaş varsa bu insan gün ərzində qəbul edir dərmanların suyu ilə bərabər, sulu yemək ilə bərabər, cəmi cümlətəni 1 litr 200-ə qədər su içməlidir. O da sidin miqdarına baxırsan. Yəni 1 litrdən aşağı salmaq suyu bu sanki insanı gözü baxa-baxa öldürmək deməkdir. Maye mütləq lazımdır, amma aşırı dərəcə olması sənin problem. Yəni sən 3 litr, 100 kilosan, 300 litr çəmməzsən. İçəcəksən, yığılacaq yenə boşluqlara. Və elə xəstələr 1 litrə qədər, 1 litr 200 maksimum. O da, yenə deyirəm, dərman suyudur. Biz dərman su içə bilməliyik və susuz da qala bilməliyik. Yəni elə o həblərlə içilən su bəs eləyir əslində gün ərzində. Əlbəttə ki, olur. Yəni sulu yemək də münasibdir. Çünki biz ona həmişə məsləhət görürük ki, yəni nə pəhriz eləmişiksə onu sulu şəkildə yeyin ki, mədə bağırsaq işləsin. Çünki sidinə zülal olan adamlar böyrək problem çatışmazlığında da zülal çıxır. O insanlarda qəbizliyə əmələ gəlir. Çünki bağırsaq bir tatikası yoxdur. Sanki yuxuya bilmirsən, yatmırsan. Yatan bir vəziyyət kimi. Hətta deyərdim ki, gecə yatanda biz yatırıqsa da o işləyir, amma bu vəziyyətdə deyərdim ki, tam demək olar ki, dayanır. Ona görə dirənmə yanar. Qaldı ki, anidən ölüm verməsi. Bəli. Ümumiyyətlə, böyrək çatışmazlığının gizlin keçən formaları var. Yəni, bəli, heç insan xəbəri yoxdur, sidiyə də gedir, təzyiqi də yox, rəngini, yəni tibbi bilməyən insanlar ətrafında olur, yəni sizin mənim rəngimdən fərqlənmir. Bəli, qızarması da olur, amma ona qızarma belə təzyiq də ola bilər. Ona görə çox adam buna fikir vermir, yaxşısa. Və bir gün axşam yatır, dəfələrlə mən ilkin yardımda fəaliyyət göstərən zaman, işləyən zaman rast gəlmişəm, yaxınlaşmışam.
deyirəm xəstə hanı, deyib bəs xəstə yatıb yuxarıda. Çıxmışam ki, xəstə o xorultu səsindən yatmaq var. Yatıb və hətta dedim nə olub, dedi bəs narahat idi, təzyiqi var idi və yaxud da ki, yüngül baş ağrısı var idi, heç bir şikayət olmayıb. Nə qədər 35 yaşı var, 40 yaşı var, belə çox rast gəlir. Və biz ağrı kəsici bir dərman verdik və yəni halbuki dərman gündə hamı qəbul edir. Yəni o dərmanın fəaliyyətindən də aslında bir dərmanla nəsə bir şey elə bir ölüm olsun. Yəni bu çox çətin məsələdir, amma cavan adamdır. İndiyə qədər məsəl 35 yaşında rast gəlmişəm, həkimə müraciət eləməyib və yaxınlaşmışıq, bəli, xəstə xorultudan yatıb. Bunu evdəkilər deyə bilər ona, amma bir balaca yaxınlaşıb xəstədən gələn o xüsusi qoxu var, iyi var onu görəndə və xəstənin bir nəbzini tutanda və xəstəyə bir baxanda görürsən ki, bu xəstə artıq uremik komaya düşür. Bəli, yəni böyrək mənşəli koma və həmin anda kreatin yoxsa bəsə 3000-dir. Və bu adam beyin qan dövranı pozğunluğu, xoruldaya-xoruldaya da yata-yata gedir. Yuxuda dünyasını dəyişir. Bəli, elə şeylər çox olur. Yəni uremik komaya düşür. Bu ən çox hansı xəstələrə aiddir? Yəni ona görə mən deyirəm ki, bəzən deyirlər ildə bir dəfə, o bizə aid deyil. Biz ildə 4 dəfə, 3 dəfə, minimum 3 dəfə yoxlanmalıyıq. 4 aydan bir yoxlanmalıyıq. Yəni bunun bizə 15 dəqiqə vaxt lazımdır. Yəni gedirsən, bugün otursan kafedə, restoranda yemək yiyirsən, saatlarını sərf edirsən, 15 dəqiqə. Bir ultrasəs müayinəsi bəs eləyir. Hətta 15 dəqiqə də çoxdur. Bəs eləyər sən böyrək haqqında bir 30% məlumatın olsun ki, ondan sonra çıxa bilər ortaya. Varsa problem, bəli. Bu zaman sənin yarım saat vaxtını yedir, lap keçsin bir saat vaxtın. Ən azı oturub yeyib içdiyin vaxtın dəfələrlə azdır. Və sən bunu çatdıra bilərsən, gözləyə bilərsən. Biraz səbir tələb olunur və bir də getmək istəyi. Ki, baxın, belə olsun. Amma görə də, yəni, həmən insanı biz dedik ki, artıq bu rəhmətə gedib və dünyasını dəyişib və inanmadılar belə. Və ortaya gəlib nə çıxdı? Ortaya gəlib o çıxdı ki, bu insan bir vaxtı buna deyiblər ki, sənin böyrəyində problem var, böyrəyində parenxima nazilməsi var. Və hələ ki, yaxşısan, cavansan, bilinmir, bir yoxlan və bu da deyib ki, məsələn, mənim halım dəyişmir, normal yeyib içirəm, heç bir pəri saxlamır, hətta spiritist şeyə qədər qəbul eləmir. Mən cavan həyatı yaşayıram, 35 yaşında adam necə olar? Və bu vəziyyətdən sonra görüb ki, heç bir şikayət yoxdur və həkimə gedib yoxlanıb, arxasında düşmüyüb bunu. Və bir neçə gün, bir neçə ay bu davam elə və ani momentdə görürsən ki, yatdığı yerdə gecə, bəli, xəstəni oyatmaqsa xəstə oyanmır. Və bir balaca yaxınlaşını xəstəyə, sanki insan baylanda naşatır elədilər ki, ayılsın. Bax, onun ən kəskin formalı iyi gəlir. Şəkərli diabetdə asetoni iyi gəlir, dırnaq təmizləyən asetoni iyi gəlir. İnsanın dərisindən, nəfəsindən. O adama yaxın duran kimi hissedirsən ki, bu şəkərdir. Burada da belə iyilər gəlir. Və həmən xəstə düşür uremik komaya. Naşatır və asetoni iyi. Bəli. Aseton şəkərdədir, naşatır da deyir. Hətta naşatırdan da kəskin iyi var. Yəni, iyi ona oxşuyur. Çünki bədəndə azot miqdarı o qədər qalxır ki, qalıq azotudur, fosfor qalxır və xəstənin istər-istəməz kreatin qalxır, kalium qalxır və o xəstənin ölümünə gətirib çıxardan səbəbindən bir nədir? Yəni, əgər kreatin qalxıb beyin qanını oradan pozursa, qanda kaliumu da qaldırır və kaliumun qalxmağı ürək dayanmasıdır. Yəni, böyrək çatışmazı olan xəstələr... Deməli, ürəyin fəaliyyəti saxlayan kalium olur. Və ən vaciblərdən biri kaliumdur. Kaliumun aşağı olması da pisdir. Çünki, məsələn, bəzi təzyiq dərmanları var ki, məcbur böyrəyə görə, yəni elə təzyiq dərmanı var ki, məsələn, ayaqda şiş verə bilir, əldə şiş verə bilir, yəni boğazda qıcıq verə bilir, öskürək verə bilir. Və illərlə atılat təsəbbübünü tapa bilmir, müxtəlif boğaz müalicələri keçmir, təzyiq dərmanı dayandıran kimi keçir. Və elə dərmanlar var ki, ürəyin döyüntü fəaliyyətini aşağı salır. Bu da yaxşı bir şeydir. Amma böyrək çatışmazlığı var deyə, biz o dərmanı, o bir dərmanları təyinat eləməyə kəsirik ki, başqa bir problem çıxar ortaya. Və qanda kalium normalda miqdarı 5.5-dən yuxarı olmalıdır. 6 artıq səni şübhələndirir. 7 və ondan yuxarı hiperkalemiyada həyat üçün çox təhlükəli bir şeydir bu. Yəni bu kreatindən də belə təhlükəli. Ona görə məsələn indi bizi izləyənlər var. Bəli. Zülal kreatin daha çox məlumdur. Baxırlar ki, məsələn, bəli, insan var ki, analiz atır, görürəm kaliumun miqdarı 9-10, kreatin miqdarı 250. Yapışır kreatindən. Deyirəm 250 kreatindən qorxma, amma 10-9 olan kaliumdan qorx ki, sabah hərəkət eləyəndə yıxıla bilərsən. Elə bunu deməyimiz önəmlidir. Sabahdan etibarən doktorumuz bölgələrdə olacaq. Sabah Bərdədə olacaq doktorumuz. Qarabağ klinikasında səhər saat 10-dan etibarən pasientlərin qəbulu olacaq. Son pasient bitənə qədər qəbul davam eləyəcək. Sentyabr ayının 9-unda, yəni biri gün Gəncə şəhərində Ves klinikasında olacaq doktor. 10 sentyabrda Mingəçevir şəhəri Grand River klinikasında. 11 sentyabr tarixində isə Lənkəranda Monument klinikasında olacaq doktor. Pasientlərin qəbulu üçün ekrandakı nömrələrə yığa bilərsiniz. Daha ətraflı məlumat
məlumat üçün, qeydiyyata düşmək üçün ve suallarınızla bağlı. Biz de bugün studiyamızda böyrək xəstəliklərindən danışırıq. Dializə gətirən, ağırlaşmalara gətirən və hansı xəstəliklərdə insanlar böyrəkləri ilə bağlı daha ehtiyatlı davranmalıdırlar. Doktorumuz bununla bağlı suallarınızı cavablandırır. Eğer sizin de suallarınız varsa buyurun ünvanlayın, doktor cavablandırsın. Ekrandaki nömrələr həm də suallarınızı ünvanlamağınız üçündür. Qısa bir fasilə ardından burada müzakirəmizi davam edəcəyik. Bayaqdan danışdığımız məsələlər var ki, biz zülaldan, kreatinlə və s.dən danışırıq və bu bizim üçün daha məlum məsələlərdir. Amma doktor deyir ki, böyrək xəstəlikləri zamanı kaliumun da miqdarına qanda diqqət eləmək lazımdır. Müzakirəmizə davam edirik. Suallarınız varsa buyurun. Biz xəstəliklərdən danışdıqca bu əsnada sizin də şikayətləriniz varsa, xəstəliklərlə bağlı hər hansı bir narahatlığınız varsa cavablandıra bilərik. Doktor, mən istəyirəm uşaqlarda olan zülaldan bir qədər də danışaq. Uşaqlarda da zülal eynən böyüklərdəki kimidirmi, yoxsa orada məsələlər fərqlidirmi? Ümumiyyətlə, zülalın bədəndən çıxmağında verilən reaksiya, bədən verdiyi reaksiya şiş deyək, şiş. İnsanın yaşından, cinsindən asılı deyil. Yəni eyni şeylər olur, eyni. Yaxud da şəbəbi. Hətta bizdə deməli bölgələrdə olmuşdu, səfərləməmsə Bərdədə, bəli. Bir 3 il bundan qabaq hələ koronavirus başlamamışdı. Bir uşaq var, yaş yarım uşaq, indi o uşaq, yəni əməlli başlı böyük bir uşaqdır. Yaş yarımında gətirmişdilər, sanki uşaq futbol topuna oxşuyurdu, yumru. Yəni mən sadəcə o uşağı görəndən sonra yanımdakı köməkçi dedi ki, bəs uşağı niyə bu qədər kökətmişsiniz də, bu nə yer? Və yaxınlaşdım uşağa bir əlindən tutan kimi uşağın, gördüm ki, axır əlimin izi qalır. Və uşağın qoluna bir şey bağladım. Bir dəqiqə saxlama, açan kimi iz qalır və o biz onunla söhbət edir, anamız topu topu, o iz getmədi. Bax, anaşası bir 15 dəqiqə qaldı orada. Və sual verdim, səbəb nədir, niyə belə vəzdə düşüb? Və gətlər bir sinaz qoydular ki, 26400 zulal. Hələ bunun yaş yarımlıq uşaqdır ha bu. İndi bəlkə də izləyir bizi, çünki onlar bizim daim izləyicilərimizə baxırlar bizə və sual verdim, niyə? Uşaq yaş yarımda doğulub, yaş yarım uşağın nə ola bilər ki, əgər bu sağlam doğulubsa? Anada olanda sağlam deyiblər, bəli, heç bir ürək kusuru yox. Hı. Nə oldu bəs birdən-birə çıxdı ortaya? Deyir bəs bu uşaqda 6 aylığında gastroenterit deyirlər, yəni qarın işləmə və qusma olmuşdu. Nədən? Xüsusən iməkləyən vaxt uşaqlar əlindən əgəli qoyur ağzına da, bilmir yəni harada nədir. Ona görə xüsusu qorumaq lazımdır. O uşaqların həmən vaxtı pis vaxtıdır. Və o vəziyyətdə qızdırma qalxdı və biz dedik ki, yəqin bunun çöp problemi var. Bəli, apardıq çöp çıxdı. Qızdırma düşdü 3 gün 5 gün şişdən söhbət eləmir və qızdırma düşdü üstündən bir 5-6 gün keçəndən sonra bir də başladı qızdırma artıq həmən vaxt olan qızdırma 38,5-39 qızdırma keçib süpürə bilər yəni 37,4-5-ə və bu qızdırmada uşaq daimi ağlayır və bunu heç kəs bilmir ki bu niyə ağlayır bir termometr qoyan yoxdur ki bunu ölçülsün ki bu qızdırma və təsadüfə bir müayinə edirlər, deyiblər ki, nənə deyib ki, bəlkə bir ölçək, ölçək 37-45 və həkimdən məsləhət edirlər, deyirlər, bəli, o qızdırma incidir bunu, bu da ku qızdırmasıdır, yəni reumatik qızdırma oxşuyur. Və uşağı aparırlar həkimlərə, görürlər ki, bu uşaq əməlbaşı şişdir. Və gəldi biz baxdıq sinir analizində, 26400 zülal var idi sinir analizində. Səbəb, ana bətində olan uşaq ananın keçirdiyi, ana 9 ay ərzində, 9 ayda hesablasan 9 günü sağlam olmayıb. Daimi qrip, temperaturun yüksəlməsi, anada da olub işləmə, qarın işləmə, enterit əlaməti ya gastroenterit qusmalar olub və bəzən bu ürək bulanma qusmalar toksikozla əlaqələndirirlər. Əslində bu da olmalı deyilir. Yəni çönüb əvvələ baxsaq, əvvəl hamiləlik necə keçirdi bilinmirdi. Və bir də onda ayrılır ki, artıq bu doğuma gedir. Yəni fəsadsız. İndi çox təəssüf ki, elə bir şeylər yoxdur. Yəni elə bir sağlam tapanda sevinirik. Və uşağın müalicəsinə başladı. Eyni ilə, yenə, bir balaca boy çəki fərqi eləyir. Məsələn, uşaq olur həmən vaxt, yaş yarımda uşağın kilosu nə qədər olur? 15 kilo yaş yarımda uşaq 15 kilo olarmı? 4 dəfə artıqdır çəkisindən. Və hətta 7 yaşında uşaq 55 kilo idi. Və o maya çəkiləndən sonra uşaq düşdü 28 kiloya. Hesab eləyin nə qədər su var. Və bu uşaq bu suyu daimə gəzdirir. Və fikir verirsəm, sual verirsəm, anaya ki, bu nə vaxtdan belədir, deyir, gah doğuluşdan deyir, gah nə 3 ildir belə deyir, 3 aydır belə deyir, 5 aydır dedi. Amma bir onda dedi ki, 6 ayında belə bir hadisə olmuşdu, zəhərlənmə olmuşdu və biz apardıq, müalicə edik, qarın işləmə deyəndə, qusma deyəndə və götürdü gəl uşaq sağaldı. Və sən oradan çıxanda sənə bir resep yazıb veriblər. Bu elə belə şey deyil ki, yəni bu təkrar bir problem qayıtmasın. Və keçirilən virusun uşaqlarda ən çox nə olur? Deməli, keçirilən uşaqların immuniteti yüksək olur. Əslində uşaqla biz yanaşı dursaq, qrip olsaq biz tutarıq, onlar yox. Çünki 10 yaşa qədər hədsiz dəyişən, nə atırsan tutur, ağ vərəqdir. Və orada zədələnmə olursa ömür boyu izi qalır onun. Mümkün deyil ki, o düzələ.
ve çetirdiği virüs infeksiyası sual versen, bəli, ondan sonra da 3 ay, 4 ay müddətində her ayda 2 dəfə, 3 dəfə, 3 gün də davaməsi grip olur. Müəyyən dərmanlar verir ki, temperatur olmasın, burnu axanda damcı dökülür ki, olmasın ve bundan biz sağaldırıq. Ve sonu gəlir nəyə çıxdı? Uşaq gün ərzində, yaş yarım uşaq, məsələn, 3 stəkan su içirsə, yeməklə bərabər, bu uşaq heç bir stəkan sidiyə getmir. Ümumiyyətlə deyir, uşağın gündə bir dəfə sidiyini görərik, görməliyik. Gündə 2 dəfə bez dəyişilir, el olur ki, ikisinin heç birinə sidiyi olmur. Və 26400 zulalını. Və o uşağı müalicəyə başladıq və son bir ildir uşaqdan xəbərim yoxdur. Bir il ondan qabağa qədər bəli gəlmişdilər və uşaqda heç sanki elə bir xəstəlik olmayıb. Doktor, bu müalicə ilə bitdi mi orada hər şey? Xeyr, mən özlərinə də dedim və inşallah yəqin ki efirdən də görərlər, çünki onlar izləyirlər mənə. Həmişə mən efirdən çıxan sonra müəyyən şeylər yazırlar mənə, şəkil atır, video atırlar ki, bəli. Və onlar demişdim ki, mən vaxtında heç olmasa uşağı yoxladım. Demirəm hər dəfə gətir müalicəsi. Də zulal görsən ki qalxır. Yəni birinci qalxmağa imkan vermə. Çünki uşağın böyümə yaşıdır. Sanki bilirsiniz nə olur? 10 mərtəbəli ev tikəsən, ikinci mərtəbə çıxanda fundam, yəni bir növrə zədələnib. Və sən ona zədəyə fikir vermədən üstünə mərtəbə artırırsan və bir gün görsən gəldi üstünə. Eyni şeydir. Yəni zulal əgər itirsə, bu uşağın böyüməsində ən çox yaranan problem nədir? Zehnin inkişafdan qalır, əqlin inkişafdan qalır. Oynaq inkişaf, fiziki inkişafdan qala bilir və səbəbsiz ki, o uşağın böyüməsi şu sualdır. Və şiş tərk eləmir uşağı, rəngi dəyişir. Yəni 7 yaşında məktəbə gedən uşaq oxşuyur 15 yaşında uşağa. Sanki baxanda desən bu 4-də 5-də oxuyursan, 6-da oxuyursan amma belə. Halbuki bu insan uşağın 7 yaşı var. Böyüməkdə olan, onlarda siz həm böyüməkdə olan orqanizmdə ikisi hədsiz təhlükəlidir, həm də təəssüf edirəm ki, bu tərəfdən məcburuq ki, biz onlara dieta veririk ki, yəni mal əti, qoyun əti yeyilməsin. Və toyuq əti ilə böyüyən uşağın nə fiziki hərəkət olacaq, nə əqli inkişafı, nə zeyni inkişafı, quru meyvələr yeməyən uşağın beyin qan dövranı düzəltmək üçün, cümrah eləmək üçün, mineral qəbul eləmək üçün olmaz. Yəni toyuq əti ilə, çəpiş əti ilə, balıq əti ilə insan müəyyən həddə çata bilər, o da çatsa. Çünki kalori yoxdur, heç nə yoxdur onun içində. Yəni malatin, malın qırmızı ətində olan vitamində deyərdim yer üzündə heç nə yoxdur. Hətta dərmanın tərkibində belə yoxdur. Çünki təbii məhsuldur. Yəni, güneş, mizvi olduğu üçün orqanizm onu güneş tanıyır. Güneş düşür belinə heyvan, heyvan ot yiyəndə. Və heyvan xəbəri olmadı, onun belində küllü miqdarə vitamin deyərin, onu biz qəbul edirik və bizə lazımdır. Amma böyrəkdə zülal olan da böyrək çatışmazlığına, xüsusən uşaq yaşlarına gəlir söhbət. Yəni biz onları yəni ürək ağrısı ilə pəhriz deyirik ki, və gözümüzün qabağında canlanır ki, bu uşaq 4-4 sinif toxur, 5-ci sinif toxur və bu geri qalacaq. Və qalır da. Niyə qalır? Normal qidalanmır. Su, nə qədər içmək olar? Məsələn, 7 yaşın uşaq var, nə qədər su içirdin? Litr yarı, müxtəlif içkilər içirdi, rəngli, rəngsiz, qazlı, qazsız sular, soyuq sular, soyuq yerdə qalır. Bunların hamısından məhrumdur. Yəni, bu da o deməkdir. Uşağı psixoloji qapandırırsan, bir məngənəyə sıxışdırırsan. Yəni, indiyə kimi, məhlədə uşaqların öz yaşlarına futbol oynaya bilərdi, qaça bilərdi, bunların heç biri olmayacaq. Çünki sən xəstəsən. Və sən onu eləməyində sən həyatını sual altına qoyur ki, sən 10 yaşında, 8 yaşında, 7 yaşında gedib diyazə düşə bilərsən. Çünki sidik dayanacaq. Doktor, reumatik xəstəliklərdən əziyyət çəkən uşaqlarda böyrəklərinə necə nəzarət etmək lazımdır? Çünki bir ailə tanıyıram. Anadan gəlmə məsələdir. Ana da reumatizm xəstəsidir, övladında da var. Təsəvvür edin, uşaq gözünü açandan böyrək müalicələrindədir. Bəli. Necə olacaq bu uşaqlar? Ümumiyyətlə reumatik problemlərdə streptokok deyilən var. A qrupuna olan beta hemolitik. Bax, hemolitik nə deməkdir? Qan. Aha. Yəni bu qanla qidalanır. Uşaqlarda reumatik problem olur. Məsələn, necə aşılar eləmək olar? Mən uşaqlar tanıyıram ki, gəliblər 15 yaşında, 14 yaşında böyrəyində problem var. Ana deyir ki, uşağın 6-7 yaşı uşaq daim ayaqlarını bax belə ovuşdururdu və ayağı isti suya qoyurduq. Bir saata qədər qalırdı. Su soyurdu, təzədən bir isti su tökürdük. Ağrılar keçirdi. Çünki niyə? Kapilyarlar damarlar genişlənir, qan dövran artır və ağrı klinikasını itirirsən. Sanki apendisit olan xəstə ağrı kəsir, klinikanı itirirsən, düzün üçün yoxdur. Amma fakt gedir proseslərdə. İtirirsən və bundan sonra nəyənur? Nə olur? Məsələn, bax, uşaq reumatik problem əlavə ağızda dişlər var da. 6 yaş, 7 yaş uşaqlar var, dişləri bütün çürüyüdür. Bütün kariyəsi özə ifrat dərəcədə. Və xəstənin bu gün temperaturu var. Məcbursan vaxtından tez su dişlərini çıxartdırasan. Yəni o vəziyyətə gətirib çatma nədir? Qida olacaq da, nə olacaq ki? Ya da vitamin çatışmazlığı, yenə bu da qidalanacaq. Sual versən, nə yeyirsən? Quru, qızartma, keyfiyyətsiz içkilər, keyfiyyətsiz yağlar və qidalar yeyirəm. Soruşursan, ət yeyirsən, ət də uşaqdır, ətdən yer gəlmişəm. Yumurta yeyirsən, yox istəmirəm. Nə yeyirsən? Filan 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 şeylər. Yəni hansı ki məşhur olan abur cubur dediyiniz. Bəli. Onlar yeyir.
Ve bu uşağın bir boğazına baxırsan, anasına sual versin, elə heç ağzını açmasın, aşağıdan belə baxırsan boğazına, görsən ki, glandalarında əlinə nəsə dəyir. Mən lordilə danışıram ki, yani, başa düşsün. Yəni, insanlara rahat olsun anlama. Əlinə nəsə dəyir və sən o ələ dəyəni, misal, deyək ki, ana evdə baxır, görsün nəsə dəyir və bir dəfə ağzını açır, həkim kimi baxa bilməz və gəlir həkim qəbuluna. Ağzına baxsan ki, həmən o glanda deyir də, yəni tonzillələr, tonzillolar, iltihabı tonzillitdir. O angina yaradır bə. Boğaz ətlərində əslində biz normal qırmızı rəngdə olmalı. Tüd qırmızı yox, normal bədən ət rəngində olmalı. Baxırsan ki, həm qızarıb, həm də irin ocaqları var. Və səhvən və çox vaxt əvvəllər olardı, çünki indiki dövrdə o vaxtki nə qida yoxdur, nə immunitet yoxdur. Bir müəyyən məhlullarına qəşəng sirlər. Hətta elə mayələr qarqara eləyirlər, yaxalayırlar, elə mayələrlə silirlər ki, hətta onun özündə problemi 5 qat artıra bilər. Və sən o çirki təmizlədin, bəzən temperatur olan insanları eləyirlər, siz də bilərsən. Və temperatur düşür, mən çağaldım. Xeyr, zaman gələcək, silikdə zülal çıxır. Xəstə baxsan, uşaq 14 yaşı var. Bir dəfə mən çağırışa getdim və 14 yaşın uşaq var idi. Uşaq uzaqdan baxanla gördüm ki, uşağın gözləri açılmır. Yəni, o qədər şişmişdi ki, arada nazik xəttdən baxırdı. Hətta belə beləyir uşaq. Və daimi ağırlar. Niyə? Şişəndə bədən gərilir deyə ağır olur. Sual ver, nə idi? Deyir, boğaz ətidir. Niyə kəstirməmsiniz? Artıq boğaz ətinə irin düşdüsə, onu orada saxlamanın heç bir mənası yoxdur. Kim məndən razıdır, əlaqədar narazıdır, özü bilər. Budur. Çünki zaman gələcək. Bəli, mən də narazıyam ki, 10 yaşa qədər uşağın bədənindən boğaz. Çünki o qan yaranmada iştirak eləyir. Ağızdan danışırıq, görürsünüz, hava gedir, bəli, tozları tutur, qoymur. Amma məcburiyyətdən. Necə ki, biz böyrək çatışmış, zülaldı, əti məcburuq, böyüməkdən orqanizm uşağı vermirik, bu kəsilməlidir artıq. Kəsdirmirsə nə olacaq? Gələcəyin böyrək çatışmazlığıdır. Gələcəyin nefritidir. İstəyir qlamır, istəyir piyalanır. Yəni zədədir. Və o iz zədələndirsə, o iz ondan ömür boyu, necə əməliyyətiniz qalan kimi, ömür boyu ondan o iz davam eləyəcək və qalacaq. Qaldıqca nə olacaq? Yəni sakit yerində dursa, deyərsən belə, necə əməliyyat deyirsən, görsən, həm şəhərli yerli, xüsusən kesir olan qadınlar. Key kim olur, arada bir soyuq olan kimi, məhz bir tərəf, məhz ora ağrıyır da. Niyə? Çünki iş görülüb orada. Sinirlər kəsilib, damarlar, kapilər kəsilib, dəri kəsilib, üst qat dəri. Bəli, nə qədər bərbə olunsa da, əvvəlki olmursan, daimur şikayət olur. Bu da belə bir şeydir. İz düşdü böyrəyə və s. Bu insan, əgər 80 yaşına çatırsa, deyək ki, 5 yaşında düşüm, 6 yaş, ömür boyu. Qorumalıdır özünü, pəhriz qıdalanmalı, nə vaxta qədər pəhriz yiyəcəksən? Ömür boyu dərman atmalı, nə vaxta qədər içəcək dərman atmalı, axırda mədəbarsan xarab eləyəcək dərmanlar. Bu görünən haldır. Yəni, bəli, uzun müddət kimyəvi tərkibli, hormonal tərkibli dərmanlar digər orqanlara təsir eləyir. Böyrəkli və sıradan çıxarda bilir. Məsələn, zülalda olan dərmanlar var ki, ona görə onların müəyyən vaxtları var. Gün çıxmamış, qəbulləmək lazımdır onları. Dərmanlar var, axşam yatana yaxın qəbul, günorta, günüz, səhər, günorta məsləhət deyil. Hava tam qaralanda qəbulləmək lazımdır və yatmağa gedənə qəbulləmək lazımdır. Və ora iz düşürsə, bəli, ora iz düşürsə, o iz düşəndən sonra ged onu istəyirsən, kəstirmirsən, nə qarşısən, nə mənası var? Boğaz gəldi, yəni böyüdü, çirkləndirdi və temperatur qalxdısa, bir lor həkim baxdı, dedi kəsilməlidir, imtina eləmə ondan, yaşını alma, 3 yaşda ola bilər uşağın. Çünki o uşağı kəsirsən, bəlkə daha yaxşı olar, çünki müəyyən qidalarla, vitaminlərlə qaldırma olur. Bu məsələ var, həqiqətən bu yaxınlarda elə bir valideynlə bunun üstünü mübahisə eləmişəm, övladına cərrah deyib ki, uşağın vəziyyəti heç yaxşı deyil, yəni uşağın hərarəti düşmür. Cərrah deyib ki, kəsilməlidir boğaz əti. Deyir, yaşını gözləyirəm, qoy bir yaş, 5 yaşı bitsin. Deyirəm, 5 yaşına hələ 2 il var. 2 il bu boğaz əti sənin övladının orqanizmini zəhərləyəcək. Nəyi gözləyirsən? Yəni, cərrah bir şey bilir ki, sənə onu kəstir deyib. Yəni, gözləyərək, bax, hal-hazırda onunla danışırıq. Həmin məsələni müzakirə eləyirik. Bir xəstə gəlmişdi, nənəs gətmiş uşağına. Yəni, bütün hər yeri gəzdirmişdim, uşağın sinir zülalı yığışmamışdı. Yığışdıram. Gəldi bizim yanımıza və mən baxdım və Hövsanda yaşayırlar həmin anda. Yəni, onlar sonra gəlib getdi bizim yanımıza və bir kurs müalicədən sonra zülal tam normallaşdı. Və şikayətin biri artdı. Nədir şikayət? Uşağın daimi qızdırması var. Və dəfələrlə çağırışa baxmayaraq, o uşaq 3 ay, 4 ay qızdırma oldu. Ondan sonra gəldi yanımıza və baxdıq boğaz ətinə. Dedi ki, yəni söhbət iyunda ya may ayında olub, 2-3 ay qabaq. Bu təzili kəsilməlidir. Ay yaydı, istidə, bilirsiniz də, deyilər olmaz. Sən nəyə gözləyirsən? Və onlar dirəndilər. Bilmirəm, indi kəsilməmişdir. Yəni, mən onu biləm ki, avqustun 31-nə qədər uşağın boğazı kəsilməmişdir və daimi temperatur, 38-39, daimi iynə, dərman, ilkin yardım gəlib gedirdi.
bunların özünü ziyanlar ve tekrar o zülal qayda bilir böreğe. Ve insana Allah bir defa şans verir. Zülal təmizləmək, iltihab təmizləmək için normal. Eğer sen onu düzeltin ve ona sonra normal həkim deyən həyatına devam edirsən, eləmirsən, o problem qayıdırsa, onun təzdən əvvəlki vəziyyətə gəlib çatma ehtimalı 5%-dir. Yani bu yox, böxa bərabər bir şeydir. Mən onu 50% deyəmirəm. Çünki 50% deyərəm, deyəcəklər, iki dəfə olub, ikinci də düzələr də, üçüncüdən gözləyərik. Şans yoxdur. Bu yani dəmir deyil, əgər sən istədiyin vaxtda daş deyil, turlayasan bir qırağaya. Bu insan canıdır. Orqan da olsa, canlı orqanizmdir. Spermatozoid daxildə olan bir şeydir. Bu da canlı orqanizmdir. Çünki hərəkətdədir. Böyük bir şey. Yani biz onlardan danışanda canlı orqanizmə danışırıq. Ölmüş şeydən danışmırıq. Çünki daim orada təzələnmə gedir. Və sən o uşağın boğazından, mən o boğaz görəndə dəhşətə gəldim. Yəni 6 yaşında uşaq, hələ məktəbə getmiş uşağın o boyda boğaz olmağı, yəni burada günahkar kimdir? Valideyndir də. Sual verirsən, nə içirsən, sizin tanıdığınız bütün sulardan içib. Və davam deyilir ha. Nağarım deyir, istəyir. Doktor, bugün həqiqətən də mən valideynlərin övladlarına qarşı düz, indi həssas valideynlər daha çoxdur. Yəni övladı ilə daha çox maraqlanır. Amma qəribə bir tendensiya var. Çox maraqlanırlar da, amma o qədər zərərli şeylər alıb verirlər uşaqlarına. O qədər zərərli qidalarla qidalandırırlar. Bəlkə də bəzən onların baha olması valideynin ürəyini sakitləşdirir ki, həmən bu qiymətə filan şeyləri alıram övladıma. Amma professorlardan biri danışanda çox qəşəng bir söz dedi. Dedi, evdə meyvə şirəsini dedi, sıxıb saxlayın və onun müddətinə baxın. Qoyun qalsın orada. Yəni bir şüşəyə töküb saxlayın. Görün o nə qədər qalacaq orada. Amma sizin mağazadan aldığınız o içkilər aylarla piştaxtalarda qalır, həftələrlə, günlərlə və onlara heç nə olmur. Və biz onları qəbul edirik. Və biz onları qəbul edirik. Təsəvvür edin ki, yenə böyüklər öz orqanizmləri barəsində düşünməyəndə laqeyd olanda anladıq da, amma uşaqların orqanizminə qarşı belə laqeyd yanaşmanı mən həqiqətən valideynlərdən qəbul edə bilmirəm. Və heç də özünüzə bu mövzuda haqq qazandırmayın. Çünki valideyn olaraq hər şey sizin öhdənizdədir. Mən bugün onu evimə almıramsa, mənim övladım onu içməyəcək. Və onu, inanın ki, uşaqları razı salmaq da olur, ona başa salmaq da olur, izah eləmək də olur. Bizim şəxsən evimizdə mən icazə vermirəm. Uşaqlar bilir ki, mənim ən böyük əleyhinə olduğum şeylərdir. Ev yeməyi yeməlidirlər, mütləq su içməlidirlər, sulu yemək yeməlidirlər. Mən şəxsən ana olaraq bunlara çox ciddi əməl eləyirəm. Və övladlarıma da bunu izah edirəm. Və ayda bir dəfə onların sevdiyi qidalara icazə verirəm. Ayda bir dəfə. Çünki istər istəməz reklamlar, baxdıqları şeylər gedib gəlirlər, mağaza, sinif yoldaşları istifadə edir, dostları istifadə edir. Tamam da, arada bir. Yəni o deyir, ara bir qanunlar, ümumi qaydaları pozulur. Ara bir. Amma daim sizin süfrənizdən əskilməyən o sular nəinki sizin övladlarınızın, elə özünüzün də sağlamlığını məhv eləyir. Başqa xəstəkləri axtarmayın. Elə orqanizminizdə asidi başlatmağınız yetər. Sözün əsl mənası turşuyuruq yəni. Onlar bizi turşudur və xəstəklər də elə buradan başlayır. Ona görə o başlanğıca yediyinizə, içdiyinizə bir diqqət eləyin. İnanın ki, çox böyük faiz xəstəliklər azalarlar. Doktor, mən böyrəklə bağlı zəhərlənmələr barəsində sizdən soruşmaq istəyirəm. Bu tez-tez uşaqlarda da ola bilər. Məsələn, qida zəhərlənməsi ola bilər, dərman zəhərlənməsi ola bilər, müxtəlif formada kimyəvi zəhərlənmələr də ola bilər. Bu arada kimyəvi zəhərlənmələr demişkən, yenə analara üzümü tuturam. Çox ehtiyatlı olun evdə təmizlik vasitələri ilə. Bu yaxınlarda neçə uşaq içərək dünyasını dəyişdi onları və onların havasından onlar necə zəhərlənirlər evdə. Biz bunu dəfələrlə efirdə müzakirə edirik. Çox ehtiyatlı olun o məhlullarla. Elə bir yerə qoyun ki, övladlarınızın əli çatmasın və ən azından izah eləyin. Başa düşürlərsə uşaqlara izah eləyin ki, bunlar çox zəhərli bir şeylərdir. Doktor, zəhərlənmədən sonra böyrək necə qorunur? Ümumiyyətlə, birinci gərək zəhərlənməyəsən. Məsələn, adi deyək ki, gün ərzində deyək kimyəvi yox, adi bir dənə mədə-barsa zəhərlənmələr deyək. Yaylandı, geri gəmişkən çox olur. Bəli, əgər qida mənşəli zəhərlənmələr, su meyvələr var, nə bilim, sular var. Bəli, qarpızı var, yemişi var, qalan tortlar var. Bəli, əgər zəhərlənmə varsa, mədə bağırsaq düzəldirsə, o demək deyil ki, sən düzəldin. Elə xəstələrin çoxsu böyüyür, bir müəyyən yaşı çatansa, böyrək şikayətindən gəlirlər və mənşəyə tapılır ki, bunda bu vaxt olub. Qaldı kimyəvi zəhərlənmələr, ümumiyyətlə kimyəvi zəhərlənmələr həyat üçün təhlükəlidir. Məsələn, evdə iş görən zamanı və yaxud radiasiyonu yora düşmüşsən, şua zəhərlənmələr deyə. Və işləmə, yəni mədə-bağırsaq zəhərlənmələrdən bir o şey pisdir ki, sən davamlı olaraq maya itirirsən bədəninə. Yəni tək nəcis ifraz deyil ha o, orada mineraldır, vitaminlərdir, makromikroelementlərdir, zülallardır, hamısı itir. Və sənin bədənində dehidratasiya yaranır, yəni susuzluq. Bəli. Ona görə zəhərlənmə olunur, birinci görürsünüz, sistemə qaçırlar ki, mayaya qaçırlar ki, bədəni maya. Çünki böyrək, bəli, susuz qala bilməz və şəkərli diabet xəstələrinin, əksəriyyətinin, yəni hansı ki, böyrək problemi var, əksəriyyətində sual verirsən,
suyla arası yoxdur. Hı -hı. Bu insanın fikrinə, yəni başını da, o yerləşdirmək olmur ki, sənin normalda hələ şəkər xəstəsi olmayan bu yaşa çatsan da su içməzsən. Hələ üstələk sən şəkərli diabet nəzə çəksən və qatılaşdı bədən, qanı qatılaşıb. Və qan dövranı zəifdir, sənə su normaldan 3-4 dəfə artıq çatmalıdır, yəni içməzsən. Və qəbul onu eləmirsə, günə bir stəkan su içənlər var ya şəkərli diabet və gəlib böyrəyinin sağalmasından danışır. Niyə sıradan çıxmasından danışır. Və sanki baxırsan böyrəyə su verməyən ağac. Necə quruyar? Sanki elə bir quruyub. Və biz o ağacı kəsib atırıq yerinə başqasının. Amma bu böyrəyin kəsib atmaqla heç qutarmır axı. Və sonrakı davamı var. Ona görə də mütləq mənə də əgər zəhərlənmələr varsa üstünlük verilməlidir mayeyə. Və bir də xüsusi, nə qədər davam eləməlidir doktor bu? Ümumiyyətlə əgər uşaq, yəni uşaq yaşları böyük yaşa fərqi yoxdur. Uşaq yaşlarında biraz immunitet yüksək olur, qısa müddət olur. Adətən zəhərlənmisənsə, deyək mədə bağırsaq ən çox rast gəlir, ya kimyəvi zəhərlənmə varsa 6 ay. 6 ay gözləməlisən. Yəni sən 6 ay gözləməlisən. Bir ildə gözləyə bilərsən, ömür boyu da gözləməlisən. Çünki səndə olub bu problem. Və gözləmirsən deyə gəlib bugünkü şikayətlər xəstələrin sayı artır. Bugünkü problemlər sayı artır. Deməli 6 ay bəli, riskdir. 3 aydan 6 aya qədər riskdir. Mən deyir, yenə deyirəm, insan var immuniteti yaxşı, yaxşı yemək yer, heç illərlə problemi olmur onun. Yəni mən hamıya bunu aid eləmirəm, amma yəni gözləmə qanunu 3 aydan 6 aya qədər. Sən bir il gözləsən daha yaxşı olar. Və ömür boyu ehtiyatlı olsan daha yaxşı olar. Deməli davamlı mayesini içəcək. Bəli. Başqa nəyə diqqət edəcək? Mayesin qida müxtəlif böyrəyə yükə salan qidalar. Məsələn, mayeni normal davam içəcək əgər başqa problemi yoxdursa, əmələ gəlmək istəmirsə. Ət və ət məhsulları ki, həftədə 2 dəfə. Həftədə 2 dəfə. Bu yəni hələ ki böyrək çatışmazlığı olan böyrəklərə aid deyil. Bunu sağlamdır böyrək və qorumaq istəyirsən. Ümumiyyətlə zəhərlənmədin. Gündə ət və ət məhsulları qəbul etmək məsləhət deyil. Çünki ətin tərkibində olan indol, skatol, fenol, benzol var ki, bunlar zəhərdir. Bunlar qaraciyəri neytrallaşdırır onsuz da. Amma ətə baxırsan, çox yeyəndə kreatin qaldırır, böyrək çatışmazlığı yarada bilir. Bəzən o vaxt insan biz indi onları eşitmişik, görmüşük. Deyirdilər ki, çox ət yeyəndə adam qocalır, tez qocalır. Bu fikir hələ də var. O düzgün söhbət deyil. Niyə ət yeyəndə qocalmalısın? Sən əti normal ye və ət ye da. Yəni o demək deyil ki, çox ət yemək qocaltmır. Çox ət yemək insan böyrəyini sıradan çıxardır. Çünki daimi yük altındadır. O naqruzka deyirlərik. Daimi yük altındadır və bu çıxardır sənə ala bilirsən. Həm də bir var oturub normal yəsə, gün ərzində insanın hər çəkisində 1.2 qram, 1.5 qram zülal düşür. Məsələn, 100 kilo çəkin varsa 150 qramı qədər zülal qəbul edə bilərsən. Bu normativdir, amma bunu bizim əhaliyə aid eləmək olmur axı. Niyə? Çünki tapanı var, tapmayanı var, üstəgəl mədə bağırsaq problemi olanı var, böyrək problemi olan var, şəkəri təzyiq olan var. Yəni əksəriyyət çoxlu təşkil edir də bunlar. Və buna görə biz heç vaxt xəstəyə deyəmirik ki, sən gündə 150 qram ət yeyin. Çünki problem yaranacaq və gəlib sabah deyəcək ki, siz danışırsınız efirdə 1.2, 1.5 qram çəkiyər. Və kiloya vuranda gəlir 100 qram, 150 qram, 120 qram eləyir və mən hər gün 120 qram yeyirəm, amma mən getdikcə narahat olur. Baxsan ki, bəli, böyrək yükə düşüb artıq. Bir deyir ki, azalt və ya üstünə düş müalicə elətdir. Yoxsa büzüşəcəm. Ondan tarazlıq pozulur. Sonra quru meyvələr. Məsələn, quru meyvələr hamımız üçün xeyirli bir şeylərdir. Həm məsələn, sonsuz kişilərdə atalıq qabiliyyəti üçün çox gözəldir. Spermatozoidin faizini artırmaq üçün tərkibində mineral yağlar. Ürək xəstələrində kalium aşağıdırsa, kalium üçün yaxşıdır, ürək döyünməsini stabilləşdirir, yəni halsızlığı aradan götürür, normallaşdırır. Amma biz böyrək xəstələrlə bunu eləyə bilmirik. Çünki hədsiz dərəcədə tərkibi kaliumdan zəngindir. Bəli, bir böyrək çatışmazlığı xəstəni müalicə eləmə və ona hər gün 5 gün, gündə 10 dənə o quru meyvələrdə fərqi yoxdur, fındıq, qoz, badam, 10 dənə. 5 gün ver 50 dənə. 6-cı gün gəl qanda kreatin baxır. 250 olacaq 500-ə. Və o 5 gün ərzində şikayəti nəyə artacaq? Təngi nəfəs olunam. Və ürək döyüntümü sayı azalır. Ay, ay, ay. Bəli, ona görə ürək döyüntü sayı azalır, qanda vuran zəifləyir də. Doktor, çox üzr istəyirəm. Elanı bir daha izləyicilərimizin diqqətinə çatdırım. Doktorumuz sabahdan etibarən, yəni 8 sentyabr tarixindən Bərdə şəhərində Qarabağ klinikasında pasientlərin qəbulunu edəcək. 9 sentyabrda ardından Gəncədə olacaq doktorumuz Ves klinikada, 10 sentyabrda Mingəçevir şəhəri Grand River klinikasında, 15 sentyabr tarixində isə Lənkəranda Monomed klinikasında olacaq. Daha ətraflı məlumat üçün ekranda sizə təqdim elədiyimiz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz.
Müzakirəmizdə devam edirik. Börek hastalıklarından danışırıq. Adətən Rəşid doktorla biz heç vaxt bir mövzu qoyub onun ətrafında dayanmırıq. Çalışırıq ki bir neçə hastalıktan danışaq və ağırlaşmalar gətirən əsas səbəbləri izah eləyək efirimiz vasitəsilə. Ekranda nömrələr təqdim edirik. Həmin nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Suallarınız varsa, fasilədən öncə doktorumuzun bölgələrə səfəri ilə bağlı elan sizin diqqətinizə çatdırmışdım. Elə qoy bir xatırlamışkən bir daha vurğulayım izləyicilərimizə. Ola bilər yeni bizi izləyənlər var. Doktorumuz sabahdan etibarən, yəni 8 sentyabr tarixindən etibarən Bərdə şəhərində Qarabağ klinikasında olacaq. 9 sentyabrda bir gün Gəncə şəhərində Ves klinikada olacaq. 10 sentyabr tarixində Mingəçevir şəhəri Grand River klinikasında, 11 sentyabr tarixində isə Lənkəranda Monument klinikasında olacaq doktor. Həm uşaqlarla bağlı, hamilə xanımlar, zülalın idarə olunması, keratinin çox Kreatinin çox olması ilə bağlı, böyrək çatışmazlığı ilə bağlı, dializə doğru ya da şəkərli diabetin verdiyi ağırlaşmalar, revmatik xəstəliklərdən əziyyət çəkirsinizsə, doktora müraciət edə bilərsiniz. Mən istəyirəm bir qədər də doktor revmatik xəstəliklərin üzərində dayanaq, çünki biz bilirik ki, revmatizm daxili orqanları hansı vəziyyətə gətirir? Artıq başlamaq üzrədir, fəsil gəlir deyə. Təəssüflər olsun ki, bizdə insanlar revmatik xəstəlik deyəndə sırf oynaqlardan yapışırlar. Yəni, oynaqlarda xəstəliyin olduğunu fikirləşirlər. Elə bilirlər ki, revmatizmin yalnız məhv elədiyi yer oynaqlar və sümükdür. Halbuki belə deyil, ürək başda olmaq şərti ilə daxili orqanlarda revmatizm ciddi xəstəliklər yaradır. Əslində, revmatizmin növləri də çoxdur. Və bunlar arasında fərqlidir ki, hansılar daha çox hansı orqanları zədələyir, amma ürək unudulmasın, böyrək unudulmasın. Mən məsələn, revmatizmlə əziyyət çəkən bir yaxınımıza dedim ki, git revmatizmi müalicə elə. Böyrəyinin evini yıxan, hal-hazırda böyrəyini süründürən məhz revmatizmindir. Yəni, mən insana izah eləyə bilmədim bunu. Buyurun, doktor. Ümumiyyətlə, belə deyək. Deyək, tutaq ki, revmatizm böyrəyə heçsinəmir, sənin dayaq hərəkət sistemində problem yaradır. Tutaq ki, şikəsti yaradır. Yəni, hər hansı bir diz oynağını, butsanaq oynağını, nəsə sıradan çıxadır və sən aktiv vəziyyətdə inaktiv vəziyyətə keçirsən. Bunun sonu nə olur? Və bu müddət ərzində müalicəli həm dərmanlar tərəfindən böyrək zədələnir, həm revmatik problem üstündən gəlir, yəni streptokok infeksiyası zədələnir, həm də hərəkətsiz qaldığı müddətə sən qidalanırsan da. Bir də durğunluq gəlir. Bəli, oturursan, hara gedirsən, oturursan, ayağını uzadırsan, uzanırsan, hərəkət yoxdur. Və nə qədər hərəkət aşağı olanda qan dövranı yavaşlayır. Və bundan əlavə çəki artımı alırsan, çəkin artır. Və bu çəkin artması da bir tərəfdən həmən o zədələnən butsanaq oynağıdır, diz oynağıdır, topuqdur, harada da, hara deyibsə də, o yəni problem harada var, oranı daha da dərinləşdirir. Və bu nə olur? Qanda xolesterin miqdarını artırır, lipidləri miqdarını artırır, trigliserin miqdarını artırır, laxtalanma yaradır. Çünki qan dövranında zəifliyi var, hərəkət yoxdur. Və zamanla görürsən ki, sidiyaz gedirsən və ayaqlar şişməyə başlayır. Və şişəndən sonra deyirlər ki, ən çox, məsələn, ağrən ayağımdır şişən. Soruşursan, avtoqaza keçirmişsən, yox, travma almışsan, yox. Bənədir, həməndə artıq koksartrozdur. Böyük oynaqlara koksartroz deyirlər. Bu çanaq oynağı sağ və ya solda yeyilmə qədər artıq əməliyyatdır var. Metal qoyulmalıdır, platin qoyulmalıdır, nəsə. Ondan sonra da hərəkətin tam bərpası mümkündür. Amma yenə gəlirsə, min şükür, yəni biraz aktivlik olur. Və bu müddət ərzində, baxırsan, ayağında şiş var. Sağ ayağım ağrıyır, bu problemə yəqin ondan da şiş. Bəs yaxşı, sağ ayağında ağrı varsa, bir sidi analizində niyə aşırı dərəcədə zülalın miqdarı qalxır olur 5000-6000? Niyə çirklənmə sidiyində var? Niyə sidiyə çətin gəlsin? Bir sidi analizində görsən ki, o qədər leukosit var ki, çirklənir. Xəstənin sidiyindən ifunəti gəlir. Elə bir qoxu gəlir. Çünki su qalıb qarda xarab olan kimi, sidi kisədə qalıb, sidi xarab olur. Və o təhcə özü xarab olsa dərt yarırdı. Həm sidi kisənin divarını zədəliyir, həm sidi kanalını zədəliyir, daimi təzyiqlə suyun içindədir. Və bir dənə pis şey var ki, bədəndə temperatur yüksəkdir, 36-36 dərəcədir və buxarlanma gedir geri. Və bir dəndə ayılır ki, artıq böyrətdə pielonefrit əlaməti var və pielosistit əlaməti var. Üstə gəl reumatik streptokok, qalıq sidi, görün, hara gəldi, çıxdı. Yəni, mən böyrək problemindən danışmadım və bunların hamısı yığıldı, üstə gəldi, xəstə şəkərli diabet tapır. Çünki qanda insulin rezistenti qalxılır 90-100, normal 25-ə qədər, 24-9-a qədər belə. Yəni, 24 olsa yanadır. Hardan hara? Bəli, qarın qabağa gəlir və pi, ikinci üçün dərəcəli pilənmə, qara ciyər daim yükdə sıxır, həm qidalanma tərəfdən, həm dərman tərəfdən, həm də bu tərəfdən sıxır və keçir mədə altı vəzə yüklüyürlər. Öddə durğunluq daş əmələ gəlir, böyrətdə də daş əmələ gələ bilir, şəkər diabet tapı və təzik qalxır. Hesab eləyin, bir dənə reumatik problemin zamanla, yəni bu bir gün bir an içində olmur, buna illər vaxt lazımdır. Amma sən bu illər ərzində tək reumatizmdan yapışmısan ki, bəs bunun
yarattığı bu saydığım fesatlar ve kabul olunan hormonal dermanlar da var onun içinde. Yani antibiyotikler de var. Bunlar hardan süzülmeli? Böyle su başka yerden süzülmür ki. Ve qaraciyər o ne kadar nitrallaşdırırsa sen o kadar çeki alırsan ki artık sen qaraciyər 4-5 dəfə yükə salırsan. Ve məcbur olur ne olur? Ya da daş əmələ gətirir, ya durğunluq yaranır, bərkim olur. Ya da ki damar genişlənməsi olur, dərman hesabına ki yüklənir. Veyahut da ki vurur mədaltı vəzə problem yadır. Baxsan sən şəkərin durdu 250-300'e qalxdı. Artık bu problem gəlir. Ve şəkərli diabet təzyiq yaranırsa xəstədə artık həm böyrək problemi sağaltmaq çətin olur. Həm o reumatik problemi. Hətta sən əməliyyata göstərişin varsa şəkərə göre saxlayırlar. Ki sağalmamaq və orada qoyulan nə metaldır, nədirsə platinçi onun bitişmə və sənə həyat tərzinə uyğunlaşmalıdır. O uyğunlaşma gecikir. Və o qədər olub ki, ameliyyat olunub, düzəlib, bəli, ayaq işləyir, amma sağalmır. Xəstə ayağa dura bilmir. 6 aylarla əməliyyatda yatan var. Bu ki, 3 gündən sonra, 4 gündən durub yerində, maksimum 1 həftədən sonra. Hətta səhri gün. Bəli, gəzməlisən. 3 günü mən görmüşəm ki, 3 gün yatır, 3 gündən sonra yavaş-yavaş durur, istəyir, onurğa sütun problemi istəyir, bu sana. Gəzmə, niyə gəzdirirlər səni? Durğunu olmasın deyə. Nə qədər yatacaq? Amma sən 6 ay yenə xəstəxanadan evə xələtdə gəlirsən, xələtdən divana ya kravata keçirsən və elə də qalırsan orada. Və heç bir hərəkətlə, hətta sidi, nəcis ifrazı da orada olur. Niyə? Durğunluq. Bir müddətdən sonra nə başlayır? Qəbizlik başlayır. Bu da bir problem gəldi üstünə. Görün bir dənə reumatizma üzr istəyirəm. Yaratdığı problem reumatizma insanı fikir verməyə gəlib oynaqdan başlayır. Hələ ürək qan dövranı demirəm mən, digər orqanlar demirəm mən, məsələn, ola bilər ağciyər problemlər də yarada bilir, ürəkdə qüsurlar yarada bilir, ürək çatışmazlığı verə bilir. Görün bir dənə reumatik problemin o adı səndə olmağı, hələ şikayətin yoxdur. Və zaman keçdikcə, yaşa dolduqca bədəndə qeyri zübürləşmələrin sayı artır. Yəni insan kövrəlləşir. Və sümüklər də elə bir şeydir. Məsələn, bir toxunan kimi tez sınır və gec sağalır. Hələ üstə gəldi, bəli. Reumatik problemdir. Bədən tam iltihablıdır. Məsələn, qan ünvanları leykastlara baxsan normal 10-12 min nə qədər olmalıdır. Qalxılır 19 min, 20 min. Və bu çirklə, bu çirklənmiş ortamla bədən necə işləsin? Yəni orqanlar necə işləsin? Mümkün olan bir şey deyil. Ona görə bir reumatik problemin aradan qaldırmaq üçün tək reumatizm müalicəsindən kifayətlənmək deyil. Böyrək əsaslı yoxlanmaq, qaraciyər əsaslı. Çünki sən mədaltı vəz, öd yolu. Yəni hər gün 4-5-6 dərman içəcəksən və hər gün tezdən gün çıxmamış hormonal dərmanlar, gün batandan sonra xolesterin dərmanları qəbul edəcəksən, yaşına uyğun təzyiqin var, şəkərin var, bunların heç biri yoxdursa bu zamanla bunlar əmələ gələcək və sən bunu 35 yaşında bilirsənsə, sən artıq 55 yaşında, 50 yaşında inşallah çatarsansa, fəsadsın, artıq o yaşlarda bu saydığın problemi hamısı başlayacaq və təəssüflər olsun ki, o yaşa çatanda o problem olanda sağalmırlar. Niyə? Artıq yenilənmə yoxdur. Təmizlik problemi yoxdur. Nə qədər dərmanla təmizlədəsən, nə qədər dərmanla yeniləmə çalışasan, əmələ gəlsin, yenilik olsun. Alınmır. Yəni 30 yaşındakı yenilənmə ilə 55 yaşın yenilənmə tamam, daha qədər fərq var. Yəni, doktor, bu xroniki xəstəliklərdən əziyyət çəkən insanlar nə edəcəklər, böyrəklərini necə qoruyacaqlar? Məsələn, təzyiqindən tutmuş, şəkərindən, yəni o qədər xəstəlik sadalamaq olar ki, nevroloji xəstəliklər nə qədərdir bu dəqiqə? Mən onu deyəcəm, amma məsələn, bizə adətən Instagram səhifəsindən ya digər sosial şəbəkədən sual verirlər ki, atamın kreatini bu qədərdir, yuxarıdır. Səbəb soruşanda, başqa bir xəstəlik var soruşanda, ya insult deyirlər, ya şəkərli diabetdən, yəni işemik insult və ya təzyiqdən, hemorajik insult, damar partlaması olan şəkərlidə tromb olur. Tromb problemi və bununla xəstəxana şəraitində yatılma, neçə gün yatır, 20 gündür yatır, 15 gün yatır, hərəkətsiz vəziyyətdir, sidiyə kateterindən çıxır. Bunların hamısı deyək ki, yoxdur. Və sən təzyiqə görə, şəkərə görə müalicə alırsan. Reumatizma görə müalicə, ürəyə görə müalicə, ginekoloji müalicə. Xüsusən də mən təzə ailə qalmış qadınlar var ki, uşaqlar olmur, 1-2 il. Və davamlı olaraq yüklən müalicə və böyrək yaddan çıxır. Bir onda deyirlər ki, mən məsələn xəstə tanıyıram, 9 il uşağa görə müalicə aldı, sonda nə uşaq oldu, nə başqa şey. Getdi düşdü dializə. Niyə? Mən də tanıyıram. Hər bir, bəli, xroniki xəstəlik olan insanlar, əgər davamlı olaraq, çox şey demirəm, şəkər dərmanı, təzyiq dərmanı, bunlar ən məşhurdur da günümüzdə, qəbul edirlərsə, mütləq mənada böyrək qoruyucu da onunla yanaşı dost kimi getməlidir. Hala gedəndə cibində aparırsan da şəkərin dərman təzyiqini bir də hamı elətdi, deyim onu. Bir toya gedirsən, bir üzrə getsən, bir ad gündə harası getsən, bir məclisə gedirsən, yanında aparırsan və məclisin ortasını necə qəbul edirsən olar ki, bir dənə filan şey yiyərəm,
problem olur. Hı-hı. Bak böreğini de fikirləş de. Bəs o şəkərin təzyiqin özü zədələdiyi kimi o dermanlar da narahat eləyə bilərək böreğe. Niye bu günlərim şəkərli diabet xəstələri çox su gəlir ya təzyiq xəstələri çox su gəlir? Böreğində daşları var, hiç çatışmır, daş yok var. Nədən daş? Mesela 20 ildir şəkər xəstəsiyəm tablet qatıram. Təzyiq xəstəsiyəm 30 ildir. Bu adamın 35 yaşı var. 15 yaşından 160-170 təzyiqi var. Hı. Ona juvenil hipertenziya edilir. Yani bəli, ama onun sonundan mənşəyində nəsə durur da bu. Gəlin hamısının ataq nevroloji de ola bilər. İrsən de ola bilər. Ama hamısının satan var. Bir araşdırmaq lazımdır. Bence başka bir şey de var. Yaxşı mövzuya toxunursunuz. Valideynler bəzən deyirlər ki, uşaqdır hələ nə təzyiq, ama var ha, yəni bunu biləsiniz. Eğer ölçmüşsünüz, yüksək təzyiq görmüşsünüzsə, bunu mütləq müalicəsinə aparın. Mən bir şey deyim, xüsusən uşaq yaşlarında. Deyək ki, 12 yaşdan başladılar təzyiq ölçməyə. 12 yaş, 13 yaş, 14 yaş, eğer sen təzyiqini 140-150 görürsənsə, olmasa da belə birinci böreği yoxlatdır. Niye? O yaşda keçid dövri deyə, bəli, sizde zülalı miqdarı arta bilər. Uşağı, deyirsən ki, ağlı başçı 12 yaş uşaqdır, özünü təmiz saxlaya bilir, yuna bilir, çimem, her şey eləyə bilir, paltarını dəyişə bilir. Ama sidiyə uşaq baxmır axı, getdiyi sidiyə. Və sən uşağın dalınca bir get bax. Bunu demirəm, hər gün elə. Bu gün elədim, bir həftədən sonra bir elə. Burada nə var ki? Öz uşağındır da. Nədənsə dikisinmə, çəkinmə olmaz. Bax, əgər sidiyində görsən ki, köpüklük var və bu köpük saatdan orada qalırsa və unitazın divarında izlər qalırsa, sən şübhələn. Və təzyiqin ölçüsən ki, təzyiq 160-dır, 170-dir. 12 yaşı var, 13 yaşı var. Bu uşağın nə qədər ki, gənc yaşında yüksək təzyiq çox olarsa, bir o qədər həyat təhlükə artır. Çünki yaşlı az olan insanlarda kapilər divarı epitel də daha nazik olur və ani bir mamet gözləri ki partlasın. Bu beyində də ola bilər, daxildə də ola bilər, ürəkdə, hər yerdə ola bilər. Gənclər üçün təzyiq daha təhlükəlidir. Məsələn, 70 yaşında arva, qadın 200 təzyiqlə bəzən gəzə bilir, bəzən yox, gəzirlər də. Hiss olmur. Amma baxırsan ki, 30 yaşındakı təzyiqdə mən özüm ölçmüşəm, 30 yaşında qadın cənub zonasından, məsələn, Lənkəran şəhərindən gəlmişdi, 30 yaşı var, bəlkə o təzyiqin göstəricisi 300-ə qədərdir daha. Bəlkə 400-ə qədər olsa 350-də də vurardı. Xəstənin təzyiq bilirsən nə günə qoymuşdu. Arıq baxarsan cansız bir qızdır, sidiyində aşırı dərəcədə zülal, 20 minə yaxın zülal və xəstənin təzyiq elə bilsin şüşür qız, titrir. Səhvən də neçə gündür bu gedir, şükür ki onun damar partlamayıb, amma təhlükə daha, 70 yaşındakından daha çox cavan təhlükə. Üstünə də örtürlər ki, bu şüşür yəqin, titrəmə var bəli və biri onun təzyiqini ölçür. Və təsadüfən mən təzyiq ölçəndə gördüm, artıq 280-də də vurdu, özü möhkəm vurğu ilə vurdu, yəni bu yuxarı olsaydı bəlkə 300-ü keçmişdi. Səbəb, nə olub? Sidiyyə zülal, köpük, hədsiz köpüklü sidiyyə var və xəstə hətta çəhəri girib otaqda 5-10 dəqiqə oturandan sonra bəzən bir gün ərzində otaqdan o xəstənin iyi getmir. Niyə? Çünki elə bir o iyi, mən məsələn, sizə necə başa salam, elə bir üfunət iyi verir ki, yəni o zülal çıxır, hətta ətin suyu var, əti qaynadırıq, əti çıxardır, suyu qalır, düzdür. O suyun iyinə baxın, hətta o suyu də qədər iyi var, bəzən o su rəngində sidiyyə gedirlər, ət su rəngində, qan qarışdığına görə, dəyişilmiş eritrozit. Amma ətin suyun iyi ondan dəfələrlə yaxşıdır. Halbuki o da iyili bir mayedir. Çünki zülal pıxtalaşıb, denaturasiya olub, dağılıb, o kəfini yığıb turluyuruq və qalan orada o zülalın, o qanın yaratdığı iyi insanlarınca insanın ondan 5 qat artıq gəlir. Çünki sən o əti qaynatmışsan, bəli, amma bu insan daima olaraq qıda qəbul edir, maye içir, müxtəlif hava şəraitlərində olur, yatırdı. Yəni hərəkət edir, yaşayır bu insan. Kəsib qoymursan ki, başqa yer onu. Və o vəziyyətdə artıq problem olarsa, biz müdaxilə edirik niyə? Birinci növbədə yüksək təzyiqin yaratdığı ən böyük fəsadlardan biri cavanlarda beynə qan sızması. Bəzən ürəkdə elə bir şey olmur. Bir də görürsən, soruşursan, filan kəsin oğlu səndən söhbət edirdi. Sabah görsən dünyasını dəyişir. Niyə? Qəfildən baş ağrıdı, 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 baş ağrı kəsdi, dərman qəbul elədi, ağrı keçdi, uzandı ki, ağrım keçdi. Və elə də yatdı. Təzyiqini ölçürlər, aha təzyiq artır 180-200. 25 yaş, 23 yaş, təəssüf olsun çox cavan. Niyə kapilər bir dəfə partlayır və ona heç kəs deyə bilməz ki, orada bir kapilər partlayır. Belə bir kranial kateya MRT-sini görsən ki, beyində bəlkə 30-a yaxın ocaq var. Qansızmalar var. Yəni bu adamın bu boyda başı varsa, onun 30 dənə qansızma olmaq o deməkdir. Yəni bu baş işləmir. Və söndü artıq fəaliyyət davam edir. Ona görə mütləq mənalı əgər uşaq yaşlarında nəsə hiss edirsənsə, heç hiss eləmə də, heç bir şey hiss eləmə. Dalınca düş uşağın. Hər gün yox. 10 gündən bir, həftədə bir dəfə. Bir sidiyə gedəndə bir soruş. Ondan da əlavə də hər həftədə olmasa da ayda bir dəfə. Uşağı bir böyrəklərin yoxlatdır. Doktor, efirlərimizdən birində illər öncə xatırlayıram, belə bir başlıqla efir qurmuşduq ki, özündən sonra çevril unitaza bax. Bəli. Belə buna bənzər bir başlıqla müzakirə aparmışdıq. Təbii ki, bizdə kim insanlar bizi
tənqid ateşine tuttular. Halbuki həqiqətən də həm necisin rənginin dəyişilməsi, həm sidikdə qoxun olması böyüklərdə də, uşaqlarda da o qədər xəstəliklərin əlamətidir ki, insanlar məhz bunu qaçırdıqları üçün bəzən hətta həyatları bahasına başa gələn problemlərlə qarşılaşırlar ki, biz bunu efirdə müzakirə eləmişdik. Doktor, bir izləyicimiz soruşur ki, deyir böyrəyimdə 52 santim deyib, 52 santim olmaz, 52 millimetr olar. 52 millimetr kistası var. Deyir, mən nə etməliyəm? Heç nə, gözləyəcəksən, 70 milliyə çatacaq, əməliyyat edib götürəcəksən. Doğrudur. Aha, əməliyyat olunmalıdır. Yusuf, indi yox. Niyə 70-ə qədər gözləyəcək? Qanunla əslində, Avropada deyirlər ki, yəni normalda, əgər kista, məsələn, mən insanı tanıram ki, 9 santiyə qədər bir şar kimi şişir böyrəkdə və böyrək göstərəcək. Normaldır və bu insan illərdə onu gəzdirir. Yəni, mən onu tanıyan bir 8-9 ildə və o boydadır. 8 neçə, 9 neçə, bəli, böyümür qalıb. Ara bir təzyiqin qaldı 140-a, 150-a, 160-a da yeməyin əlaqələndir ki, qarışdırır, amma o da verə bilir təzyiq üçün. Sıxıraq və bədəndə sanki bir şardır. Və 7 santiyə, 70 milliyə çatanlar artıq onu götürmək lazımdır. Niyə? Çünki kista var ki, kista nədir? Siroz ya qatı mayı, ya şumşah mayı, Bosniyak kistalar deyilərinə. Bir infeksiya, irinli infeksiya ocağıdır, iltihab ocağıdır. Çox vaxt o kistanı götürülür ona görə ki, o kistalar bədəni iltihablaşdırır, böyrəyi iltihablaşdırır, böyrəyi büzüşdürüb sıradan çıxarda bilir. Hətta polikistoz insanlar var ki, bu gün diyalizlədilər, baxırsan ki, böyrəyinə, yəni kistadan başqa iş nə görsən bilir orada. Yəni bu sidiyin haradan gəlməsini araşdırmaq üçün xəstəni bir kontrast eləmək lazımdır, o da qanda kreatin yüksəkliyi eləmək mümkün deyil, əgər diyalizə düşməyibsə. Və o kistalar bədəndə niyə böyüyür? Əmələ gəlmə səbəbləri tam elmə dəyək deyil. Mən bu verilişdə bir dəfə danışmışam bu haqqında, çünki kistan yaranma səbəbi mümkün deyil deyə müalicəsində yoxdur. Sadəcə belə bir müalicə var, bu santiyə çatanda yox. Çatır, görürsən 10 millidir, 1 santidir, hətta biraz aşağıdır, biraz yuxarıdır, 20 millidir. Yəni biz sadəcə müalicə edirik ki, böyrəyin fəaliyyətində təsirlənməsin, işləsin. Və o insanlar var ki, 8-9 ildə biz müalicə edirik, bəli kista böyük yerinə qalma, böyrək düləyə qanda kreatini yox, sidə zülalı yox. Yüngül tabor da hamıda olan bir şeydir, 8-9 deyil, 10 leikasin dəhşətli bir şey deyil. Və o kista ancaq o yaşa çatanda əməliyyat edilir, bax o çatışmazı verməsin deyə böyrəyi sədən çıxarmasın və o astanadadırsa onu götürürlər. Yox, qaldı ki, hələ çoxlu kistadır, məsələn, bir böyrəkdə ola bilər, bir neçədən, 3-4 dənə kista və hər iki böyrəkdə polikistoz deyirlər. Çoxlu kistalar olmasa. Çoxlu kistalar, bəli, bu artıq böyrəyin, iki vədə artıq həyatı üçün, böyrəyin yəni yaşaması üçün, infifaliyyət üçün həyat təhlükədir. Yəni, nə vaxtsa, bu sənin böyrəyini sıxışdırıb çıxardacaq. Ya, böyrəyə 100%. Bugün diyazilə şu an əşərədi insanın çoxunda polikistozdur. Kistafonudur. Böyle baxırsan, uşaq yaşlarından var. Anadan gəlmə və irsi keçmə meyli daha çox söylər. Amma iltihab proseslərdən də yarana bilir o, hormonal dəyişkənliklərdən də yarana bilir o. Adi məsələn, sidik kisəsində problem var, illərdə davam edir. Siz də bilirsiniz, insanlar var ki, işitmiş olarsınız. 30 ildə sidik kisəsindən əziyyət çəkirlər. Daimi olaraq müalicə qəbul edilir və bu daimi iltihab, özdə hətta əvvəllər eşitmirdim, indi eşitirəm ki, məsələn, bir xəstə dünən mənə dedi ki, sidik kisəsində problemi 66 yaşı var və bir sidik kisəsində olan problem tək sidik kisəsində təhsil edilmək, soruşdum, hana təhsil edir, deyir, biz gecə uzanırıq, düz vəziyyətdə yatırıq və sidik geri buxarlana billaxı. Yəni, bunu artıq xəstə deyirsə, demək, artıq başa düşüb daha ki, sidik kisəsinin problemləri çox vaxt böyrək çatışmazlığına qədər gətirib çıxara bilir. Niyə? Daimi iltihabla təmasdır. Bu birisi nə oxşuyur? Nekroz pəncərə oraya, diabetik pəncərə deyirlər, qaralmış ayaq. Adam var, deyir, gəl ayağı kəsək, topuqdan kəsək, razılaşmırlar. Bu, o demək ki, daimi o nekroz artıq infeksiya mənbəyidir. Bədənə yadır, daimi səni çirkli saxlayır, daimi səni temperaturda saxlayır, daimi səni böyrək zədələnməsində saxlayır və onu kəsib götürəndə sən daha yaxşı müalicəyə tabi olarsan, daha göz irəliləyiş olar, nəinki kəsməyən. Artıq insan ümumiyyətlə orqanı kəsilməz və sən o vəziyyət çatdırırsan ki, artıq yaşamağın düşür sual altında məcbursan onu kəsdirəcək. Deməli, müalicəsi yoxdur, cərrahiyə gedəcək. Gözləmə metodunu seçəcəksiniz, gözləyəcəksiniz. Çünki indən sonra o kistanı müalicə eləməklə sadəcə beləmək olar ki, böyrək fəaliyyətini, yaşı neçədə bilmədim, böyrək fəaliyyətini saxlamaq olar. Amma kistanın böyüməsinin qabağını almaq demək, 10%-dir, 5% ola da bilir, olmaya da bilir. Amma böyrək işləmə faizə saxlama olar ki... Amma 70 millimetrdə artıq əməliyyatı getməlidir. Bəli, 7 santiyyə çatanda artıq 6-10-da 5-i keçdi, saxlamasın.
Çünkü aydın, bir vaxt gələcək, cavandırsa, 40-45 yaşı varsa, Allah ona 80 ömür verirsə, bəli, ömrünü azar. Yəni, böyrə fəaliyyət düşəcək, itirəcək böyrəyim, bilək. Aydındır. Mən sonda doktorumuzun bölgələrə səfəri ilə bağlı bir daha elanı diqqətinizə çatdırmaq istəyirəm. Sabah doktorumuz Bərdədə olacaq. Bərdədən bizi izləyən izləyicilərimiz varsa, eyni zamanda Bərdə ətrafı bölgələrdən də rahatlıqla gələ bilərsiniz. Qarabağ klinikasında olacaq doktorumuz Bərdədə. 9 sentyabr tarixində, yəni bir gün Gəncə şəhərində Ves klinikada olacaq. Sentyabr ayının 9-unda Mingəçevir şəhəri Grand River klinikasında olacaq doktor. 15 sentyabrda isə Lənkəranda Monomed klinikasında səhər saat 10-dan etibarən qəbullar başlayacaq sadaladığımız bütün bölgələrimizdə və doktorumuz dedi ki, sonuncu pasiyenti yola salana qədər qəbul eləyəcəyik və heç kəsi namid yola salmayacaq. Çünki böyrək xəstəlikləri elədir ki, bəzən görürsüz insanlar uzaq yol çıxa bilmirlər, paytaxta gələ bilmirlər, doktorla görüşə bilmirlər. Ona görə də doktorlar vaxtaşırı bölgələrə səfərlər eləyirlər. Elə Rəşid doktor da bu səfərlər 4 bölgəmizdə olacaq. Yəni 4 bölgə az deyil əslində. Həmin bölgələrə mərkəz olaraq ətraf bölgələrdən də insanlar gəlib doktorla görüşə bilərlər. Biz bu gün nədən danışırdıq? Böyrək xəstəliklərindən dializə getməməsi üçün insanların ağırlaşmalar olmaması üçün və hansı xəstəliklərin fonunda böyrək xəstəlik tapa bilər və ağırlaşa bilər. Bunları diqqətinizə çatdırmağa çalışdıq. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Böyrək həqiqətən də çox kaprizli orqanlardan biridir. Çox ehtiyatlı davranmaq lazımdır və hər hansı bir xəbərdarlıq olunubsa böyrəklə bağlı, özünüzdə, övladınızda, onun üzərinə mütləq düşmək lazımdır. Bunun ardıca getmək lazımdır. Resepləriniz varsa onları büküb bir tozlu küncə atmaq lazım deyil. Onları istifadə eləmək və müalicəsini sona çatdırmaq lazımdır. Mən geyimimə görə təşəkkür eləmək istəyirəm. Meri Butik, çox sağ olun geyim üçün. Ekranda görürsünüz logolarını, əziz xanımlar. Instagram hesablarından geyimlərlə tanış ola bilərsiniz. Səhifəni tapın, sifariş eləyə bilərsiniz və qarderobla tanış ola bilərsiniz. Mövsümlə də bağlı çox gözəl geyimlər var. Siz isə özünüzə yaxşı baxın, böyrəklərinizə yaxşı baxın və əgər hər hansı bir probleminiz varsa çox ehtiyatla davranın. Çünki böyrək həqiqətən insanın gözünün yaşına baxmır, əgər onu küstürmüşüksə. Sağ olun, doktor.